biz torpaq pulumuzu saymırsan sən. Mən gedim hardasa, torpaq mənə havayı verərlər. Mənə heç kim torpaq havayı verməz. Deyir ki, torpaq pulunu verginə. Verə bilmirsən qardaş. Əziz Beyev də binalar o vaxt Səvetski Aliyə sən ev versən, hə? Ev versən, biz nə istəyirik? Biz heç nə, biz bir köma istəyirik ki, biz ki cəmaat nəvələrimizə, biz oğul böyüdürük, sabah əsgər böyüdürük, hep biz. Siz deyir ki, nasıl bəsdir? Nə qədər? Bəsdir, oğul böyüdürük, köma böyüdürük. 80 manatdan, 100 manatdan, kvadraturadan qalıb. Siz nə qədər tələb? Hələ 500 manatdan, eyni məsələ, kəsir, 5 manatdan, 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 İmkan verin biz de çekelim işimizi görelim. Ara mesafeler mesafede de kurtardınız deyin. Özünüz ara mesafeler sağlayışınız gör. Yanlışlık siz bizim. Hadi biz de işimizi görürük ha. Üstümüze gelsin. Koyun gelin de orada işimizi görürük. Görün adamla danışın. Niye böyle diyorsun sakın? Böyle mi kalk düşmeliyiz biz neyi? Sağ eski sakinler değil mi? Onları çəkəm bir ama. Arxaya keçdim, mən nə olsun? Ha, durdum burada. Ha. Çəkə bilməyəndən sonra mən nəyə nəm orada durmağa? Konkret siz bizim vəzifə borcumuzu yerinə yetirməyə imkan vermirsiniz. Orada nə mənə danışır? Səssiz götümür. Hörmətli izləyicilər, hal-hazırda gördüyünüz kimi Yasaman rayon polis idarəsinin işçiləri bizim peşə fəaliyyətimizə maneə törədir. Və vətəndaşları siper alaraq o tərəfdə, jurnalistlər isə tam olaraq bu tərəfdə fəaliyyətini yerinə yetirməyə çalışır. Ancaq orada nə baş verdiyindən bizim hal-hazırda xəbərimiz yoxdur. Azərbaycan Pajero 722 səhvlam. Səhv elektron qərarı.
Məhz məlumat verək ki, Sovetski sakinləri hal-hazırda onlara verən kompensasiyanın azlığından şikayət edir. Abi, bağla yenidən açdır. Təzdən aç. Təzdən aç. Nə iki dənə? Gel koşar da neyim sen? 723. Oradan gelsen olsa şey problem var. Yani ben kapustan dışarı geldim. Gel yeniden koşar. Koşar da yeniden ne diyeyim. Ben kapustan dışarı geldim. Şişe geldik de çıkan bir koşur, koşur. Böyle çok tez başlamışız da bir gözün biz de gerek var. Birinci meydanı Təbii. Siz hal-hazırda 163-cü maddənin tələblərinə riayət eləmirsiniz. Jurnalistin peşə fəaliyyətinə mane olursunuz. Vətəndaşlar kəsə bilər, jurnalistlər kəsə bilməlidir. Sizə bu əmri kim verir? Hə. Yox, davam edirik sizə. Biz davam edirik. Biz davam edirik. Sən nə qalıb? Görə bizi niyə buraxmırlar? Cidden siz qanunu bilirsiniz, qanunu cinayət məcəlləsinin 163-cü maddəsini siz pozursunuz hal-hazırda. Siz konstitusiyanı xahiş məsələsi deyil, siz nəyə əsasən? Bax, deyil. Nəyə əsasən? Hansı qanunda əsasən siz mənim? Yox, bir izah edin ki, filan qanunun filan əsasına görə siz hal-hazırda burada qeyri-qanuni iş görürsünüz. İzah edin, bax, biz də... Bilək. Biz sizə izah edirik ki, cinayət məcəlləsinin 163-cü maddəsini siz bozursunuz. Mən bunu deyirəm. 163-cü maddədə də konkret bildirir ki, jurnalistin peşə fəaliyyətinə mane törətmək 163-cü maddə ilə cinayət məsuliyyəti yaşadır. Cavab verin, cinayət əvəzov tapşırıb sizə ki, jurnalistin peşə fəaliyyətinə mane olun. Hə? Görürsünüz, cavab verə bilmirsiniz. Çünki elədiyimiz qeyri-qanunu da alazırdı. Bayıq olmaya bağlamışsınız. Sən hansısa bir dövlət tədbiri var. Mən keçmək istəyirəm. Hər şeydə mane olur. Niyə icazə olmaz? Niyə jurnalist icazə olmaz? Sərbəst toplaşma azadlığı nə məhdudlaşdırır? Sən o tayda, mən bu tayda. Şəbə gəlmişə 168-də. Şəbə gəlmişə. Şərək zəhmət olmasın, bir nəticələrdən bağlı 868-ə nəticəmi göyə.
Allah'a kusur geldi. Gezmedi. Ya kaç tane. Görürsünüz, vatandaşlar keçə bilər, ama jurnalistler o tarafa keçə bilməz. Çünkü Azerbaycan'da kanun belədir. Yani yeni kanunlardır bu. Yani dünya miqyasında bu kanunlar belə deyək, tətbiq olunmuyordur. Yalnız bu standartlar Azerbaycan'da ola bilər. Söhbət deyil. Kongresiz 160-cı maddəni pozursunuz. Bırakırsınız, deyirsiniz ki, jurnalistə keçə bilməz. Hələ mən deyəcəm artıq rəsmi danışdığınız. Nədir məsələn artıq rəsmi nədir? İzah edin də ki, artıq rəsmi danışdığımız nədir? Mən konkret izah edirəm ki, siz 163-cü maddənin qaydalarını, prizmasını pozursunuz. Siz də mənə izah edin ki, siz mən hansı qanunu pozuram? Vətəndaşların arasında artıq rəsmi danışmayın. Nə məsələ? Sizə bayaq xəbərdarlıq elədim. Mən təzə gəlmişəm bura. Yox, septəndə gəlmişəm mən bura. Hamımıza dedik biz, xəbərdarlıq elədik ki, artıq rəsmi danışmayın. Nə danışırdıq məsələn? İzah edin ki, nə danışırdıq? İcazə verildi də, düzdür. Orada çəkiliş aparasınız. Biz öz işimizi görürük. Siz bizə icazə verə və ya verməyə bilməzsiniz. Yox, qulaq. Siz isə vətəndaşlar evə gedəndə siz onların yəni qarşısını alırsınız. Yəni də suallar verirsiniz. Sizin məqsədiniz nədir? Hər şey qaldı. Yəni hara yığmaqdır, sarı daşmaq istəyirsiniz. Vətəndaşlara danışmaq istəyirsiniz. Şəhər yaratdığı İsmail Qaşınlı küçəsində siz orada bütün vətəndaşlardan çəkilişinizi apardınız. Suallarınızı verdiniz, cavablandınız. Siz bizə mane olursunuz. Siz bizə şərait yarada bilməzsiniz. Biz öz işimizi görürük. Siz də bizə mane olur. Biz də dövlət qurumuyuq. Biz də öz işimizi görürük. Artıq rəsmi danışırsınız. Məsələn, nə danışırsınız? Biz öz işimizi görürük. Bizim də vəzifə var. Deyin də, mən bura yəni akseptalarından sonra gəlmişəm. Siz fəaliyyətinə mane olmaq deyil. Olmamalı. Kütlələrdə bu. Qardaş, nə arasınız? Bir yerə yığıla bilməz. Sizin jurnalistlər maskasız. Deyin də, deyin bizə bir şey. Maskasız. Gəlib sonra özünüz orada. Mən əvvəldən maska taxmışam. Yox, maska qaşında maskasız. Mən maska takmışam. O bizim maska soğuduğum ərazidə sosial məsafəni qorumuşam. Qorumamışam. Çünki siz necə çəkilişləriniz var, eləncində də hər bir yerdə çəkiliş var, siz də düşmüşsünüz. Siz sadəcə tutduğunuz vəzifən, kütləyə bir yerə yox. Orada sizə şərait yaradıldı. Suallarınızı verdiniz, cavablandırdı. Burada bir qrup şunlar. İndi vətəndaşlar deyir, evimizə gedirsiniz, gəldi onun qabağını kesirsiniz, suallarınızı verirsiniz. Sizin məqsədiniz nədir, onu deyin. Vətəndaşlar özü danışır, bax hər şey qad edir. Vətəndaşlar bizi çağırıb bura. Vətəndaşlar şikayətçidir. Orada sizin için şərait yaradıldı. Və orada bizim hansı formada iş görməyimiz, bu bizim özümüzə aid məsələdir. Bizim özümüzə aid olan işlərimiz var. Sizin özünüzə aid işləriniz burada barikada qurub, jurnalistləri burada saxlamaq olmamalıdır. Mətbuatın fəaliyyətinə mane olmaq olmamalıdır. Bilirsiniz ki, 5 nəfərdən artıq, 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 düzdür, siz vətəndaşlarla yığırsınız, 20-25 nəfər bir yer. Biz yığmırıq, vətəndaşlar özləri toplaşırlar. Siz məcbur edirsiniz çəkilişlərinizdə, onlar orada yığıldılar, sözlərini gedirlər, evlərinə gedirlər, siz imkan vermişsiniz olaraq evlərinə gedirsinlər. Necə olur ki, siz o qədər vətəndaşı dağıda bilmirsiniz, bayaqdan cəhd edirsiniz onları dağılmaq üçün, dağıda bilmirsiniz, amma vətəndaşlar 3 sənə jurnalisti. Heç kim yox. Vətəndaşlar 384 dənə jurnalisti dinləyir və qalır orada. Demək ki, vətəndaşlar şikayətçidir, narazılıqları var. Vətəndaşlar istəyir ki, sözlərin cənab prezidentə çatdırsınlar. Sözlərin... Usul çəkilişlərdir. Operatif olan ünlə çıxırmaq, çıxırmaq lazım. Nəsə, bitir. 761 operatifə qırmızı rəngində, 761.